Salam. Dəyərlilə Süntəv izləyiciləri, hər birinizi xoş gördük. Sizinlə mən müstəqil jurnalist, eləcə də siyasi bloqer Orxan Ağayevəm. Bu günləri din mövzusunda danışacağıq. Bəli, çünki Azərbaycan da Azərbaycan hakimiyyəti dinimizi əlimizdən alıb. Niyə, necə? İndi mən sizə bunun detalları ilə anladacağam. Bilirsiniz ki, Azərbaycanda istədilər ki, hicabı qadağan eləsinlər və buna görə də qındar qardaşlarımız hicab aksiyasında həbs olundular, döyüldülər, hətta onların içində öldürənləri də oldu. Niyə görə Türkiyə Azərbaycanın hakimiyyəti istəmir ki, Azərbaycanda insanlar dinlə məşğul olsunlar? İnsanlar Allaha sevgülərini Allahın evində ibadat eləsinlər. Və bu gün də bilavasitə onun göstəricisidir ki, məhərrəmli ayında vur-çatdasındır, çal-oynasındır, ancaq məscidlərimizə insanlar əlli-əlli buraxılırlar. Mən burdan üzümü tutub Allah şükür Paşazadəyə bir söz demək istəyirəm. İti ni imanı olmayan bir şərəf, əxlaqsız. Niyə görə bu günləri məhərrəmli ayında Azərbaycanda toylar olur, amma insanlarımız məscidə gedirlər ki, namaz qılsınlar, Allah'a ibadət eləsinlər, buna icazə vermirsiniz? Mən istəyirəm, ə, deməli baxın Şəkildə gördüyünüz insan Həci Surxaydır. Adam nə deyir? Deyir ki, məhərrəmlikdə sevinmək nə qədər icazəli deyilsə, toy etmək də bir o qədər icazəli deyil. Yəni onu demək istəyir ki, insan, yəni şadlanmaq olmaz bayda. Amma mən istəyirəm burdan üzümü istər Həcri Surxay olsun, Həc Ramin olsun, Həc Şahin olsun. Nəyə görə siz özünüz həbsdə olan Hacı Taleyə Abdül Süleymanova dəstək olmursunuz? Açıq şəkildə. Hə? Və sual eləmirəm də. Siz şiətindarsınız. Nə qədər Dindarlarımız hakimiyyət tərəfindən şərhlənib həbs olunublar. Ha? Ağac dindarlıq budurmu? İstəyirəm sizə 1:44 də 44, 44 saniyəlik bir video təqdim edim. Buyurun, izləyin. Bəs niyə siz Allahın vədibatını yerinə yetirmirsiniz? Ona görə ki, siz bu vəzifəti yerinə yetirsəzsiz, sizin həyatınıza çətinliklər yaranar. Ona görə də. Və səllallahu əla Quranda buyurmurmu ki, siz o çətinliklərlə düzəşməmiş cənnətə də daxil olmaq istəyirsiniz? Öz rahatçılığına xatir. Bu qədər haqsızlığın, zülmün, zillətin qarşısında bir yanə qalan insanın cənnətdə nə işi var? Gördünüz. Yunis Səfərov. İnsan namaz gəlir, insan həqiqətən də gəncənə bir zalımla təmizlədi. Bəli. Azərbaycan hökuməti nə etdi? Yunis Səfərova ömürlük azadlıqdan məhrum elədi. Azərbaycan xalqı hardaydı? Hə? Namaz qılan kəslər, qardaşlar, hardaydınız? axı bu da sizin bir qardaşınızdır. Mən bilirəm ki kim namaz qılırsa və əgər o, o biri də insan namaz qılırsa, deməli bunlar din qardaşıdırlar. Sən bu günləri din qardaşını müdafiəsiz qoydun. Mənə maraqlıdır sadəcə. Və sorum da deyirsiniz ki, biz ibadat ehliyik yalın düz yola düz yol budurmu ki sənin qardaşın bütünləri haqq sözünü deyə-deyə zalıma boyun əymiyərək haqqı deyib həbs olunur sən də görürsən ki o haqqdır amma səsini çıxartmırsan ki səni də həbs edirlər səni də işkənçə verib öldürərlər axı sən Allah ayibadət edirsən. Mən həqiqətən də çox acıram ki, Hacı Talay kim oğullar, Abdu Süleymanov kim oğullar, Abbas Hüseyn kim oğullar bu günlər Azərbaycan həbsxanalarında həqiqətən də Əliyevin əsarlatı altındadılar. Və bir çox dindar qardaşlarımız Dəməl ona təəssüf edirəm ki, bu günləri mövzə oxuyanlar, fətva verənlər onlara dəstək vermirlər və öz reytinqlərini qaldırmağa davam edirlər. Mən o vaxtı deyərdim ki, halal olsun sizə ki, siz açıq şəkildə Hacı Taley'in müdafiə elərdiniz, Abdul Süleyman'a müdafiə elərdiniz, Abbas Hüseyni, Yunus Səfərovu baxmayaraq ki, o cinayət törədib, qoy olsun onun cinayətinin işi 5 il, 6 il, 7 il, 8 il maksimum. Amma ona ömürlük azadlıqdan məhrum elədilər. Siz isə buna seyirçi qaldınız. Mən təəssüf edirəm həqiqətən ki, Azərbaycan cəmiyyəti ged-gedə unutqanlışır. Hər şey unutmağa başlamışıq. Çünki başımızın üstündə duran Allah şükür Paşazadədir. Dini imanı olmayan bir əclaf. Bayanım, paylaşın. Hüsn TV-də qalın. Bura çox maraqlıdır.